Onda biz keçirik növbəti mərhələyə. Növbəti mərhələ gəlir qanda hormonların araşdırılması. Qanda hormonlar araşdırılır. Əsas hormonlar hansılardır? Sərbəst testosteron, prolaktin, LH, FSH, yəni bunlar beyində ifraz olunan hormonlardır. Onlar kişiliyi idarə edir. Kişinin cinsi funksiyasını, toxum əmələ gəlməni idarə edir. Sonra TSH, qalxana bənzər vəzin hormonları, T3, T4 bu hormonlar araşdırılır və oradakı göstəricilərə baxırıq. Yanaşı olaraq şəxsdə gizli şəkər yoxlanılır, insulin, glikohemoglobin dəqiqləşdirilir. Nəyə görə? Əksər adamlar deyir, hə, yox, məndə şəkər yoxdur, şəkərim də normaldır. Ola bilər şəkər normal olsun. Amma gizli şəkər deyilən belə bir məhfum var, termin var. Yəni, bu qanda 3 ay ərzində, son 3 ay ərzində şəkərin vəziyyətini göstərir. Üstə gəl insulinin miqdarı var. Prediabet vəziyyətində, yəni şəkərə meyillik vəziyyətində insanlarda bu insulin kəskin artır. İnsulinin artması da testosteronu vurur. Yəni, kişi hormonunu vuran bütün səbəblər hormonal fonda aradan qaldırılmalıdır. Bu halda artıq əgər varsa belə bir şey, belə bir problem, onu da aradan qaldırılır və sonra vəziyyətə baxılır. Yanaşı olaraq həmən şəxsdə qaraciyər problemləri araşdırılır və penisin qan dövranı, penil Doppler olunur. Yəni penisin qan dövranı yoxlanılır. Yəni bunlar artıq burada ayrıca bir mərhələdir. İnfeksiyadan, prostatitdən sonra ayrıca bir mərhələ kimi bu məsələlər araşdırılır, problem varsa arada qaldırılır və bundan sonraki mərhələ artıq psixoloji mərhələdir. Yəni, şəxs bu səviyyələrdə heç bir problemi yoxdursa, artıq bunda psixoloji səbəblər öyrənilir. Yəni, bütün problemlər aradan qalxıbsa, hər şey yaxşıdırsa, onda psixoloji səbəblər öyrənilir və orada da problem varsa aradan qaldırılır. İndi mən müəyyən bir məsələlərə aydınlıq gətirmək istəyirəm. Əksər hallarda müraciət edən xəstələr, məsələn, 30-35 yaşında, belə bu yaşlarda 28, 30, 35 yaşında insanlar müraciət edir cinsi zəiflikdən. Əksərən də bunlar subay olur və əksəriyyəti də təsadüfi cinsi əlaqə ilə yaşayırlar. Yəni, bu hal özü